Nazirlər Kabineti yanında operativ qərargahın verdiği qərara əsasən 65 yaşdan yuxarı insanlara evdən çıxmaq qadağan edilib. Bu kateqoriyadan olan tənha yaşayan şəxslərə isə qanunvericiliyə əsasən sosial xidmətlərin göstərilməsi təmin edilir. Biz də Real TV olaraq tənha yaşayan Nadejda Babazadənin evində olduq. Nadejda xanıma xidmət göstərən sosial xidmətçi Səriyə xanım bildirdi ki, gün ərzində Nadejda xanımın təzyiqini ölçür, dərmanlarını verir, eləcə də yemək bişirir, evində səliqə-səhman yaradır. Səriyə xanım onu da qeyd etdi ki, Nadejda xanımdan əlavə bir neçə tənha yaşayan şəxslərə yardım göstərir. 10 dənə xəstəm var. Onlara gün ərzində gedirəm 2 dəfə. İhtiyacı olan həmin bax bu xəstədir. Ən çox ehtiyacı olan dərmanını alıram aptekdən, ondan sonra produkt alır gətirirəm. İndi bu dəqiqənin özündə daha yeməklərini orada hazırlamışam. Yedirtməliyəm. Davleniyasını ölçməliyəm. 3 dəfə davleniyasını ölçürəm. Biz öz xəstələrimizdən də əlavə, xidmət etdiyimiz xəstələrdən də əlavə başqa 65 yaşında ondan yuxarı olan xəstələr zəng edirlər, gedirik o ünvanlara da onların bazarlıqlarını eləyirik, dərmanlarını alır veririk ki, çıxmasınlar şöyle xəstəliyə görə. Qeyd edək ki, koronavirus infeksiyasının Azərbaycan ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədilə Azərbaycan Respublikasının sanitariya epidemioloji sağlamlıq haqqında qanunun 25-ci maddəsinə əsasən Azərbaycanda mart ayının 24-dən etibarən aprel ayının 20-sinədək xüsusi karantin rejimi elan edilib.